Ankara'da Türk dünyasının meteorologiya forumu keçirilib. Foruma Türkiye'de seferde olan Azerbaycan'ın baş naziri Ali Əsədov ve Ekologiya ve Təbii Sərvətlər naziri Muxtar Babayev de katılıb. Çıxışında Ali Əsədov 2. Qarabağ müharibəsində qardaş ölkənin Azerbaycan'a dəstəyini vurğulayaraq düşmən tərəfin Qarabağda törətdiyi ekoloji terrora diqqət çəkib. Qadim tarixə, unikal maddi ve mədəni irsə, özünə məxsus flora ve fauna, zəngin yeraltı ve yerüstü sərvətlərə malik olan Qarabağ amansız vəhşicəsinə istismar edilmişdi. Regionun meşə örtüyü məqsədli olaraq məhv edilmiş, münbit torpaqlar, su ehtiyatları, ekoloji və radioaktiv çirklənməyə məruz qoyulmuş. Bölgənin təbii landşaft ciddi deformasiya uğramış, qeyri-qanuni olaraq təbii sərvətlərin istismarı və mənimsənilməsi həyata keçirilmişdi. Hətta uzun illər qeyri-qanuni məskunlaşmadan sonra əzəli torpaqlarımızı boşaldarkən düşman ağacları kəsmiş, meşələrimizi məhv etmişdi. İşğaldan azad edilmiş ərazilərdə ekoloji vəziyyətin bərpası üçün kompleks tədbirlər görüləcəkdir. Bu torpaqlar yaşıl enerji zonasına çevriləcəkdir. Başnazir həmçinin qlobal iqlim dəyişiklikləri ilə mübarizədə ölkəmizin atdığı addımlardan da bəhs edir. Azərbaycan Respublikası qlobal iqlim dəyişmələrinin təsirlərinin yumuşaldılması təşəbbüsünə tövbə olaraq 2030-cu ilədək istilik effektin yaradan qazların emissiyasının səviyyəsini %35% azalmasını hədəf kimi qoymuşdur. Qeyd etmək lazımdır ki, Paris sazişinin həyata keçirilməsi dayanıqlı inkişaf məqsədlərinə nail olmaq üçün mühüm əhəmiyyət kəsb edir və emissiyaların azaldılması imkan verə biləcək yol xəritəsi funksiyasını daşıyır. Forumda çıxış edən Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev isə təhlükəli meteoroloji hadisələrin, təbii fəlakətlərin vaxtında proqnozlaşdırılması və qarşısının alınması üçün bu sahədə mövcud infrastrukturun rolunun zəruri olduğunu bildirib. Dünyanı sınağa çəkən qlobal iqlim dəyişmələri çağırışlarına hazırlıqlı olmaq, ölkələrimizin meteorologiya xidmətləri innovativ texnologiyalara malik olmaqla bir-birini tamamlanmalı, qarşılıqlı əməkdaşlıq çərçivəsində fəaliyyət göstərməlidirlər. Qeyd etmək istəyirəm ki, meteorologiya sahəsinin modernləşdirilməsi üçün dövlətimiz tərəfindən geniş imkanlar yaradır. Əhalinin və iqtisadiyyatın hava iqlim şəraitindən asılı olan sahələrin meteoroloji təhlükəsizliyinin təmin edilməsi daim diqqət mərkəzində saxlanılır. Təhlükəli meteoroloji hadisələrə nəzarətin gücləndirilməsi, proqnoz və erkən xəbərdarlıq sisteminin təkmilləşdirilməsi üçün meteorologiya sahəsi modernləşdirilir. Ölkəmizdə meteoroloji stansiyalar avtomatlaşdırılmış, iqlim məlumatlarının idarə olunması və müasir telekommunikasiya sistemləri quraşdırılır. Meteoroloji xidmətlərin müasir standartlar səviyyəsinə çatdırılması üçün beynəlxalq əməkdaşlıq əlaqələrinin genişləndirilməsi zəruridir. Azərbaycanda proqnozların keyfiyyətinin artırılması məqsədilə 20 ildən artıqdır ki, Türkmenkap proqramını tətbiq edilir. Muxtar Babayev həmçinin Ermənistanın işğalçılıq siyasəti nəticəsində Azərbaycan təbiətinə, bioloji müxtəlifliyinə dəyən ziyanla bağlı danışaraq, işğaldan azad olunan ərazilərdə meteoroloji sahədə başlanılan yenidən qurma işlərini də diqqətə çatdırıb. Ekologiya və Təbii Sərvətlər Naziri eyni zamanda türkdilli və xəzəryanı ölkələrin bu sahədə daha intensiv və koordinasiyalı şəkildə fəaliyyətinin vacibliyini qeyd edib. Meteorologiya forumuna türk dünyasından meteoroloqlar da onlayn formada qatılaraq ölkələr arasında sıx əməkdaşlıq perspektivlərini müzakirə edib.